Qaraqoyunun elatının Gölkən kəndinin dəyərli oğlu Nüsrətə yazmış olduğum şeir. Bu Nüsrət, dinlədim şeirini, ruhum dincəldi. Vallah möcüzədir, sirdir bu Nüsrət. Onu tanıyanlar bir daha bildi. Sınanmış ocaqdır, pirdir bu Nüsrət. Danışanda dür tökülür dilindən. Pərən düşüb obasından, elindən. Çox insanlar çörək yeyib əlindən. Sözündə bütövdür, birdir bu Nüsrət. Vətənə torpağa sədaqətlidir. O haqqa güvənir, ədalətlidir. Özü dağ buqarlı, əzamətlidir. Savaşdan aslandır, şirdir bu Nüsrət. Savaşdan aslandı, şirdi bu Nüsrət. Şahmurat Qaravoylu.